Bu günlərdə xalqımız rəşadətli, şanlı Azərbaycan ordusunun ətrafında birlik yaradıb, öz dədə-baba torpaqlarımızı erməni işğalçılarından azad etmək üçün böyük əzmkarlıqla mübarizəyə başlayıb. Böyükdən kiçiyə hər kəs ordu üçün sıx birləşərək müsəlləh əsgər birliyi yaradıb. Vətəndaşlar bütün qəlbi ilə ordumuza güvəndiyini və tez zamanda işğalda olan torpaqlarımızın azad olunacağına inanır. Azərbaycan ordusu güclü ordudur, alacaq torpaqlarımızı. Hamının ürəyində Qarabağdır. Qarabağı deyir, hamımız alaq. Hamı birdir. Hamı da ruh yüksəliyi lap əladır. Hər şey qəşəkdir. İnsanların da ruh yüksəliyi yaxşıdır. Heç kim narazı deyil. Bunlar hamı kimi istəyirəm torpaqlar alınsın. Gedəyin hamımız yenidə Kəlbəcərdə isti suyu ziyarət edəyin. Gəzməli, görməli yerlərimizi görəyin. Şəxsən mən görməmişəm, çox arzumdur ki, gedim oraları görüm, gəzim. Mən həmişə ordumuza güvənmişəm. İnşallah ki, çağırsalar biz canla başla getməyə hazırıq. Özümüzün, öz qohumlarımızdan da, dostlarımız, tanışan hamısını çağırıblar. İnşallah biz orada olan hamısı bizim qardaşlarımız. Bəli, inşallah biz də gözləyirik ki, biz də çağırarlar. Çağırmasalar belə biz burada necə lazımsa öz ölkəmizə dəstək olmağa hazırıq. İnşallah da həmişə də hazır olacağıq. Yaşlısından, böyüsündən, kiçiyindən fərqi yoxdur. Azərbaycan Respublikasında əli silah tutan, tutmayan vətəndaş hər kim varsa hamımız döyüşə getməyə hazırıq. Ali Baş Komandanın bir əmri kifayətdir ki, biz əldə silah vətənimizin müdafiəsinə çıxaq və öz borcumuzu yerinə yetirək. Çox sevinirəm ki, torpaqlarımızın uğrunda döyüşürlər. İnşallah tezliklə torpaqlarımız da azad olunan düşmənlərdən. İstəyirəm ki, bizim də bayrağımız işğal altında olmuş torpaqlarımızda dalğalansın. Yəni, bir ana kimi fəxr eləyərəm. Bəli, artıq hər kəs ordumuzun gücünü, qüdrətini yüksək qiymətləndirir. Bu güvən bizə əmin edir ki, ordumuz torpaqlarımızı işğaldan azad edəcək və üç rəngli şanlı bayrağımızı həmin ərazilərimizdə dalğalandıracaqlar.